Здравствуйте всем, рада приветствовать всех. И у меня сегодня прекрасное настроение. Я бы хотела, чтобы кто-то меня переводил. И у меня сегодня прекрасное настроение, потому что я получила свой чек, который я очень давно ждала. Кто меня может перевести? Axşamınız xeyir, hörmətli partnyorlar. Bugün mənim əhvalım çox gözəldir. И я хочу сказать, что я когда пришла в Сибирское здоровье, я пришла, потому что у меня очень болел сын. Он тогда был маленьким мальчиком. Mən Sabirin Valmasa gələndə mənim oğlum balaca idi və o çox xəstə idi. И я пришла просто для того, чтобы сделать его здоровым. Мен бура келдим ки ону саглам эдим. Но потом это переросло в бизнес. Ама сонра бу бизнеса чеврилди. И поэтому сегодня все мамочки, которые присутствуют на данном зуме, ona göre de bugün burada hal-hazırda bize koşulan bütün analar, слушайте внимательно про здоровье своих детей. Öz evladlarınızın sağlamlığına ait bu təlimə diqqətlə qulaq asın. Без страха давайте продукт своим детям. Heç nədən qorxmadan məhsulları öz evladlarınıza verin. Получайте результаты и рассказывайте об этом людям. Нәтижелер алын ve bu нәтижеләре etraftaki insanlara danışın. И сейчас я хочу пригласить для этой темы Мамедли Халиду. Это наш фитотерапевт. Она очень давно в Сибирском здоровье. И у нее тоже дети. И она тоже их поет нашим продуктом. То есть это не просто человек, который... Халида Мамедли, bizim fitoterapevt компанияның партнеры, onun da öz evladları var ve onun büyük tecrübesi var. Bize çok maraqlı bir təlim hazırlayıb. Она не только поет своих детей продуктом, она получает результат. И поэтому люди идут к ней и спрашивают, мамы идут к ней и спрашивают совета. O təkcə məhsulları öz övladlarına deyil, hamıya məsləhət görür və gözəl nəticələr əldə edir. Ona görə də bütün analar ona müraciət eləyir və məhsullardan almaq istəyir. И сейчас я приглашаю Халиду ханым. Халид ханым, вы здесь? Чтобы вы рассказали. Да, да, я здесь. Включайте камеру. Куталабах. Hər vaxtınız xeyir, axşamınız xeyir olsun əziz Zoom iştirakçıları. Вы камеру можете включить? Халид ханым, камеру. Не могу, Татьяна ханым. Мен камераны не аша білмірем, әзіз ханымы, бәбейлер. Мен ona göre аша білмірем ki, мен мегабайтна girirəm интернете. Әгер атсам, интернет дона білер. Әгер арада менім сәсім кәсілсә, ola bilər ki, internetim kəsilmiş olsun. Bizdə set yoxdur deyin, zəifdir deyin. Çox üzr istəyirəm hamıdan, amma bunu nəzərə alaraq mən öz tələbələrimi hazırlamışam. İnşallah ki, bu günləri Zoom-u onlarla bir yerdə keçəcək. Mən sadəcə olaraq birlikdə izah eləmək istəyirəm ki, uşaq immuniteti nədir? Yaxşı olar ki, kameraları, amma kamera deyəndə səsləri bağlasınlar, əlavə səsləri gəlir, mən onu... Səslər qarışır bir-birinə. Mən bugünkü Zoom-u İbrahimova Turabə xanımdan bir yerdə keçəcəm. İbrahimova Turabə bizim kampaniyanın profesionalıdır. Allahın izniyle de ki, o bugünlere immunitet hakkında da güzel məlumatlar hazırlayıb və sizin üçün de çok maraqlı olacaq. Beləliklə, mən başlayayım, girişi Turabə xanım davam edir. Ümumiyyətlə, immunitet deyəndə hər bir kəsin ağına ancaq bir şey gəlir. Xəstəlikdən qorunmaq, orqanizmin müdafiə funksiyası.
immunitet nədir? Hərə bir cür başa düşür. Yəni mən insanların başa düşəcəyi dərəcədə başa salmaq istəyərdim ki, immunitet bütün orqanizmin, orqanlarının, toxumaların, hüceyrələrinin xaricdən gələn mikrof və bakteriyalara qarşı cavab reaksiyasıdır və onun qoruma müdafiə funksiyasıdır. İmmunitet özü mikrobların nəticəsində, bakteriyaların, virusların nəticəsində xəstəliklərdən qorunma bir qorunmaqdan ötürü yaradılan bir müdafiədir. İnsan orqanizminin müdafiə funksiyası elə ilkin anlarda ana bətnində qoyulur. Hamilə qadın öz övladının immunitetini hamiləlik dönəmində qoyur və ana düzgün qidalanarsa, ana gözəl qidalanarsa və havada gəzərsə, əsəb sinir sistemi qaydasında olarsa, ana bətnində olan uşağın inkişafı normasında gedir. Ana daimi olaraq 9 ay müddətində qan analizi, qan təhlilindən başqa analizlər nəzarəti altında yoxlanılır və uşağın da özün də qanının normada olmasına əmin olur. Bu zaman anemiyadan əziyyət çəkməyən, vitamin D isə əskik olmayan, vitamin və minerallarla bəslənən ana gələcək körpəsini, dünyaya doğulacaq körpəsini immunitetini qoyur. Yeni doğulmuş uşaqlarda 6 ay müddətində anadan gəlmə immunitet olur. Elə ki, anadan gəlmə bu immunitet yəni 6 ay müddətində güclü olarsa, bu uşaqlarda xəstələnmə baş vermir. 6 aydan sonra uşaqlar başlayır yavaş-yavaş öz orqanizminin immunitetini yaratmağa. Yəni bunu insan orqanizminin yaranmasında baş verir. Yəni 6 aydan sonra anadan gəlmə immunitet çevrilir nə sonradan qazalma immunitetə. Və bu immunitet 2 yaşına qədər dəyişilə bilər. Yəni necə? Elə ki, uşaqlar bir addım atır, böyüyür, yeriyir və yaxud da bağçaya gedir, sadikə gedir. Belə-belə uşaqlarda hər dəfə virusdan bakteriya təmasda olduqca yavaş-yavaş xəstələnmə baş verə bilər. Bir dəfə, iki dəfə xəstələndikcə də orqanizmdə, yəni immun sistemdə baş verən dəyişikliklər də ola bilər. Bunun üçün biz uşaqlarımızın immun sistemini qorumalıyıq və immun sistemini möhkəmləndirmək üçün bizim xaricdən gələn mikrof və bakteriyalarla mübarizədə immunitetimizi yüksətməliyik. Bu baxımdan da biz uşaqlarımızı birinci növbədə sanitar gigiyenik qaydalarla yanaşı onların mədə-bağırsaq sisteminə fikir verməliyik və Вас не слышно. Халид Ханум, вас не слышно или я не слышу? Только я не слышу или все не слышат? Интернеты гетто-диеса. Да, мы тоже не слышим. Тураба ханум, может быть, вы замените? Алло? А, да. Слышим, да, Халид ханум, да, продолжайте. Uşaq orqanizminin indi eşidilir, mənə eşidirsiniz siz? Da. Aynı eşidir. Uşaq orqanizminin 2 yaşdan sonra, yəni immun sisteminin get-gedə inkişafını artırması üçün, orqanizmin inkişafını möhkəmləndirmək üçün biz uşaqlarımıza mütləq həm anadan olandan sonra qidasına fikir verməliyik, onların sanitar gigiyenik qaydalarla onların təmizliyinə fikir verməliyik və üstəlik onlar daimi olaraq havada gəzməlidirlər. Bu baxımdan da biz uşaqlarımızı nə qidalandırır, ona diqqət yetirməliyik. Uşaqlar adətən tez-tez xəstələnirsə, bu zaman immun defisitə fikir vermək lazımdır. Nədən səbəbləri araşdırmalıyıq? Əgər qan analizləri normasındadırsa və yaxud da ki, uşaqlarda qurd, parazit bunlar yoxdursa, uşaqlar tez-tez xəstələnirsə,
biz onların qidasına fikir vererek bioloji aktiv maddelerden, o cümleden de vitamin ve minerallardan istifadə edə bilərik. Güclü immun sistemi yaradan vitamin C'di, sinkdi, bu bioloji aktiv maddelerden biz tez-tez istifadə edirik ve o cümleden uşaq orqanizmin inkişafı için, boy artımının inkişafı için kalsiydi, sinkdi, magnidi, biz bu elementlere daim olarak istifadə edirik. Bir grupu vitaminler de sinir sistemi sakitleşmesinde de rol oynuyor, üzü birleşmelerin çevrilmesinde de rol oynuyor. Bundan əlavə qanın azlığını bərpa eləmək, qanın azlığını qaradan götürüb qanı normaya salmaq üçün biz dəmirdən də istifadə edirik. Amma bütün bu elementlərin orqanizmdə sorulmasını normaya salmaq üçün mütləq biz mədə bağırsaq sisteminə baxmalıyıq. Bağırsaqların sorulma qüvvəsinə baxmalıyıq. Bunun üçün də bizim mədə bağırsaq sistemimizdə qurtların, parazitlərin olması immun sistemi zəiflədir. Və immun sistem zəiflədikcə də vitaminler, minerallar balansı pozulur və orqanizm get-gedə immun sisteminin zədələnməsinə gətirib çıxardır və xəstəliklər, tez-tez xəstəliklər baş verir. Buna görə də bir nömrəli uşaqlarınızı qorumaq üçün uşaqlarınızı təmizləmək vacibdir. Birinci olaraq mədə bağırsaq sistemindən başlamalıyıq. Uşaqlarda adətən əsəb sinir sisteminin pozulması, adətən qəbizlik, sadəcə olaraq dişlərini xırçıldatması, dırnaqlarının yeyilməsi, psixoloji problemlər, bəzən uşaqlar əllər, danışa bilmirlər, əllərindən başlarına vururlar, başını divara vururlar. Bütün bu əlamətlər və yaxud da bununla yanaşı başqa bir əlamətlər görərsinizsə, bunlar ola bilər ki, parazit və qurtların törətdikləri əlavə təsirlər olsun ki, bunun nəticəsində də uşaqlarda problem yaşansın. Ona görə də bu əlamətlər hansısa bir uşaqlarınızda rast gəlirsinizsə, mütləq onların qidasına fikir verin və bizim məhsullarımızdan olaraq triyelimdə bundan istifadə etməyinizi məsləhət görürəm. Mənim danışacağım hələlik bu qədər. Mən istəyərdim ki, bu barədə sözü verim Turabə xanıma. Turabə xanım, buyurun, sizi dinləyək. Turabə xanım. Ее, по-моему, нету, она вышла. Видно, у нее интернета нету. Тоже, она же в районе. Əgər Turabə xanım yoxdursa, mən davam edə bilərəm. Deməli, Qurt və Turabə xanım buradadır. Turabə xanım, siz məni eşidirsiniz? Нет, Xalit xanım, ее нету. Xaraşot Tətən xan. Deməli, immun sistemin bərpa edilməsi üçün bizə nə lazım idi? Biz mədə bağırsaq sistemini təmizləməliyik. Ən vacib olan təmizləyici məhsullarımızdan lap körpə uşaqlara biz nəyi təyin edirik? Təmizləyici çayları. Nömrə 1 çayımız, mədə çayı var, mədə bağırsaq çayımız 5 nömrə, 6 nömrə. Biz məsələn, lap körpə uşaqlara 2 yaşında və yaxud da 2 yaşından yuxarı 3, 4, 5 yaşlarında olan uşaqlara biz təyin edirik. Nömrə 1, nömrə 5 və yaxud da nömrə 6 bu çaylardan istifadə edirik. Orqanizmin bağırsaqların təmizlənməsində, orqanizm müqavimətini artırmasında mayini artırırıq və bununla yanaşı EPAM 11, EPAM 4 bunları veririk. Əgər bunlar əlimizin altında yoxdursa, biz navamindən istifadə edirik. Navamin vitamin A, Y, C vitaminlərinə, antioksidantlarına zəngin olan bir preparatımızdır. Mütləq uşaqlarımızda biz bunlardan istifadə edirik. O cümlədən mən də istifadə etmişəm və edirəm də hal-hazırda. Navamin o qədər gözəl bir preparatdır ki, uşaqların həmçinin də böyüklərin immun sistemi tez bir zamanda bərpa edir. Deməli, uşaqlarda parazit, antiparazitlər proqram olan trigelium hansı istiqamətdə təsiri göstərir? 3 fazadan ibarət olan bizim bu trigelium bitki yığınağından olan preparatımız birinci fazada mədə bağırsaq sistemini hazırlayır, şlaklardan azad edir. Ona görə də birinci fazada biz trigelimi qəbul edəndə trigelium bizim bağırsaqlarımızı açır, uşaqların da həmçinin böyüklərində və bağırsaqlarda tez-tez işləmə baş verir. Peristaltika artır və orada bəzən hətta ilk gündən belə uşaqlardan qurtların tökülməsi baş verir. İkinci fazada biz parazitlərin məhv olunması atakasına keçirik. Yəni bu zaman yaşıl kapsulalarda istifadə edərək bağırsaqlarımızda olan
deməli parazitləri öldürürük. Və bu parazitlər də bir həftə müddətində orqanizmdə, 1-2 həftə müddətində məhv olur və xaric olurlar. Deməli bitki yığınağından ibarət olan trigelium bildiyimiz kimi tərkibində acı yoxşan var, solma çiçəyi var, dazotu var, ekstratı, dağ tərxunu var. Bir də ən çox murdarça, sena bitkisi və murdarça bitkisidir ki, bunlardakı parazitlərə öldürücü. Niyə? Bir həftədən sonra biz üçüncü fazanı daxil edirik, üçüncü etapa keçirik və uşaqlarımızın və özümüzün bağırsaq mikroflorasını yaxşılaşdırırıq və bu zaman bağırsaq mikroflorasının yaxşılaşması üçün mixək yağından ibarət, bal ekstratından ibarət olan bu məcundan istifadə edərək bağırsaqlarımızın mikroflorasını bərpa edirik. Əgər hansı bir uşaq bu acı, yəni mixək qarışıq olan məcunu istifadə edə bilmirsə, uşaqlarınızı məcbur eləməyin. Siz onlara elbifidə də verə bilərsiniz. Vaxtı ilə bizdə Agatoy Bayzan var idi, biz onlardan istifadə edirdik. Yəni bu məcunu əvəz edən preparatımız elbifiddir. Hal-hazırda elbifid də var, yəni uşaqlarınıza verə bilərsiniz. Bir də ki, bir şey xatırladım ki, bağırsaq mikroflorasını bərpa etmək, nəyin ki, yəni bir həftə, 10 gün, 15 gün, mən məsləhət görərdim ki, ən azından heç olmasa uşaqlarınıza 2 ay müddətində elbifid verəsiniz. Çünki parazitlərin məhv olması baş verirsə 3 həftə müddətində, onların 3 həftə sonra da yumurtalarını bədəndən xaric etmək lazımdır ki, bağırsağın immuniteti yüksəlsin ki, orada mikroflora yaxşılaşdıqda heç bir yəni bağırsaq parazit yumurta hüceyrələri yaşamasın. Bu baxımdan da bağırsaqları bərpa eləmək ən vacib rol oynayır. Bununla yanaşı da uşaqlarda mütləq pəhriz təyin etmək lazımdır. Bildiyimiz kimi qidalarımıza fikir verməliyik. Deməli, qızartma, bozartma, yağlı, tamaqlı, immuniteti sağlıcı qidalardan istifadə etmək lazım deyil. Biz burada artıq meyvə, tərəvəz, təbii şirələrdən istifadə edə bilərik. Bundan da yanaşı mayenini artırmalıyıq. Ümumiyyətlə, hər hansı bir bitkisəl preparatı qəbul etdikdə suyu çoxaltmaq, bol-bol mayı içmək lazımdır. Belə, deməli, uşaqlara trigelium neçə yaşından təyin olunur? Adətən trigelium 7-8 yaşlarından təyin olunur, yəni üstündə yazılan doza ilə bəzən verilir. Bəzən isə uşağın immunitetinə baxılaraq və xarici quruluşuna baxaraq onlara biz trigelium-ı azaldırıq, uşaq dozalarında 5 yaş dozasında təyin edirik. Və bu baxımdan da bir trigelium 5-6 yaş olan uşaqlarda, yəni 2 ay, 2 dəfə təmizləmədə rol oynayır. Ümumiyyətlə, tək trigelium yox, bağırsaq immunitetini artırmaq üçün təmizləyici rollardan biri də bizim inulin tərkibi, tapirambordan hazırlanmış pikimiz var. Yəni pik, limfasan, baza, limfasan bağırsaq üçün olan sorbetlərimiz var ki, bunlar da mədə bağırsaq sistemini təmizləyir, mədə bağırsaqlarda mikrobların yaranmasının qarşısını alır. Deməli, sorbent nədir? Adsorpsiya edir, mikroblara bakteriya özünə birləşdirir və bədəndən xaric edir. Və bu baxımdan da bağırsaqlarda heç bir parazitlər, mikroblar, bakteriyalar yaşaya bilmir. Deməli, bağırsaq təmizləyicilər içərisində biz nəyə əlavə elədik? Çaylar, epamlar, sorbentlər, təmizləyici pik və trigelium. Bağırsaqların immun sistemini qaldırdıqdan sonra, yəni təmizlədikdən sonra biz artıq uşaqlarımızın immuniteti ilə məşğul oluruq. Bu zaman biz uşaq immunitetini artırmaq üçün navamindən, sinkdən və maqnizum, kalsidən istifadə edə bilərik. Beta-karotindən də istifadə etmək olur. Hansı uşaqlarda ki, allergiya var, bəzən allergiyanı törədən səbəblərdən biri də parazitlərin nəticəsi olur. Ona görə də bağırsaq təmizləndikdə allergiya da yoxa çıxır. Sanki heç bir yəni allergiyası olmamış kimi uşaqlarda yəni hər şey normaya düşür. Psoriaz xəstəliklərində, dəri xəstəliklərində, dəridə ləkələr, dəridə quruluq, uşaqlarda qıcıqlanma, qulaq arxasında, yəni yaraların əmələ gəlməsi, yaraların su şəkildə axması, bədəndə qaşınma,
Bu zaman yani bunlar hamısı parazitlerin törətdikleri fəsadlardır. Trigelimle veya da her hansı bir temizlemeyle baktıkta temizleme zamanı görürük ki bu fesatlar ortadan kalkır, uşaqların iştahları düzelir, ağızlarının suyu kesir, əsəb sinir sistemi normaya düşür ve uşaqlarda immun sistem güclenir. Eğer uşaqlar normal vaxtıda, yani belə deyək, immun sistemleri normada olarsa, onlar dış uzunu, yani virus eğer tutsalar da belə, onlar normal keçirir, 1-2 günə sağalır. Ama immuniteti zayıf olan uşaqlar gripi de, virusu da çok pis şekilde keçirirler. Ona göre de immun sistem zedelenir. Bu baxımdan da sizin ve benim özümün de məsləhətim odur ki, uşaqlarımızı daimi olarak dış mövsümündə vitamin ve minerallarla balanslarını dolduraq. Səbəb də ki, dış vaxtı avitaminozluq başlayır. Bu zaman günəş şüaları azalır, yəni günün enerjisi də azalır. İstər istəməz maddə mübadiləsi zəifləyir. Orqanizmin bioloji ritmində dəyişiklik baş verir və vitamin çatışmamazlığı olur. Buna görə də dışla uşaqlarımıza və özümüzə də dışda daha çox vitamin lazım olur, nəinki yayda. Qış mövsümündə də məsləhət görərdim, daimi olaraq navamindən istifadə edin. Sual verirlər bəzən ki, navamin il boyu istifadə etmək olar mı, fasilə vermək lazımdır və yaxud da yox. Bəli, navamin il boyu gündəlik, gündə bir kapsula şəklində profilaktik tədbir olaraq istifadə etməyimiz məsləhətdir. Hətta arası kəsilmədən belə gündə istifadə edə bilərik. Tərkibində məsələn A vitamini, Y vitamini və C olduğuna görə bunlar antioksidantlar içərisində girir və vitaminlər içərisində daxil olur. Ona görə də immun sistemi çox gözəl şəkildə qaldırır və virusla da mübarizədə indiki dövrdə pandemiya ilə əlaqədar olaraq viruslara da qarşı çox gözəl immun sistemi qaldırır. Bu qədər, uşaq immuniteti haqqında bu qədər, kimin nə sualı var və yaxud da ki, mənim xəstələrim olmalıdır burada qrupda, onların nəticələri olmalıdır. Kim istəyirsə buyurub danışa bilər. Turabə xanım, siz buradasınız? Нет, Халид ханым, у ней видно что-то с интернетом, ее вообще нету. Она пыталась зайти, я видела, просто так и не смогла видно. У нее вообще нет интернета. Burada mənim xəstələrim var. Yəni kim istəsə mən xəstələrimə sual müraciət edirəm. Rəbə xanım bizim xəstələrimizdir. Можно я вопрос задам? Халид ханым. Да, да, Дима, я слушаю. Этот при сахарном диабете первой стадии, у меня вот спрашивают, первая стадия сахарного диабета. Что надо принимать? Bizim məhsullarda şəkərli diabetlərdə istər birincili tipdə, istər ikincili tipdə şəkərli diabetlərdə məsləhət görərdim ki, təmizləyicilərdən sonra deməli maqnezum, valerian melisa, neurovision bunlardan istifadə olunsun. Pik varsa pikdən, kətan yağı tərkibli omega 3-dən istifadə olunsun. Bir də ki, heç olmasa ən azından istokistatı 3 ay dalbadal içilsin. Səbəbləri izah edərəm ki, yəni şəkəri diabet olan xəstələrdə bəzən o şəkərlər, şəkərin qanda yüksəlməsi, yəni əsəb sinir sisteminin pozulması ilə də əlaqədardır. Belə xəstələrdə paralel olaraq bəzi xəstəliklər də olur. Yəni o cümlədən də hipertoniya olur, qan təzyiqinin yüksəlməsi. Əgər sinir sistemi qaydada olmursa, belə xəstələrdə həm təzyiq yüksəlir, həm də şəkər yüksəlir. Adi qıcıqdan belə onlarda şəkər və yüksəlir. Bu baxımdan da vacibdir ki, onların sinir sistemi qaydasında olsun. Ona görə də mən həmişə belə xəstələrə maqnezum, valerian melisa yazıram və bu baxımdan da ki, çox gözəl də təsir göstərir. Bir də ki, şəkərli diabetlərdə məsləhət görərdim ki, mütləq 3 aylıq şəkər yoxlanılsın. Onlar əgər şəkər preparatları, şəkəri salıcı preparatlar, karbohidrat mübadiləsini normaya salan preparatlar içirsə, onlara nəzarət eləsinlər. Onlar bizim preparatları içib, onları tullamasınlar. Bizim preparatlar orqanizmi, belə deyək, immunitetini artırır. Amma
bu insulin balansıdır, şəkər balansıdır, bunları normaya salmaq, qanda hormonları düzenlemek için onların özlerinin preparatları olur, endokrinolog tarafından təyin olunmuş. O preparatlar da içilməlidir. Bəzən uzun müddət bizim preparatlarla yanaşı onlar içiləndə artıq onların dozaları azaldılır. Orqanizmin işi normaya düşür və onlar azaldılır. Az bir miqdarda və yüksək dozanı içirlərsə onlar get-gedə azaldıla bilər. Belə. Başqa sualı olan var mı? Xalidə xanım, onlar bir dənə sual verim sizə. Buyurun, buyurun, buyurun. Xalidə xanım, hardasa bir 4 yaşından uşağın ayağında, qız uşağıdır. Gide koleni, gide topuq, bir de bu hissədə. Başladı belə toçka-toçka ağ ləkələr. 4 yaşından başladı. İdu yavaş yavaş büyümeye başladı. Ne kadar həkimə zada gedir, malicə götürür, o hiç belə şey olmur da. Biraz diyanır, sonra təzdən başlar. Hardansa naş, tullanır ayrı yerə, toçka ağ, təzdən ora başlar büyümeye. Ona bir şey eləmək olar. Mən çox üzr istəyirəm. Sualın əvvəlini işidə bilmədim. Məndə internet getdi, gəldi. O baxımdan. Anadan gəlmə deyil, 4 yaşdan sonra başlayıb. İndi 14 yaşı var, qız uşağıdır. Aha, nə var onda? Ağ ləkələr. Balaca toçka kim oldu? Balaca toçka. O başladı böyüməyə. Onu topuqda var, but hissəsində, diz hissəsində, bir sağ tərəfdən ama, sağ tərəfdə. İndi biraz siz, onu bu vaxt ləkələ, baxın, əgər bu ləkələr anadan gəlmə varsa, yox, siz, anadan gəlmə deyil, 4 yaşdan sonra başladı. Ha, 4 yaşdan sonra başlayır. Bu ləkələrin xarakterinə baxmaq lazım. Ləkələrə baxmaq lazımdır ki, bunun törədici yaranma səbəbi nədir? Ola bilər ki, bunlar parazitlərdən yaransın. Ola bilər də ki, bunlar parazitlərin təsirindən yaranmasın. O baxımdan da ona mütləq heç olmasa dermatoloq baxsın. Baxsın, diaqnozu qoysun. İndi biz burada Zoom'da onu eləmirik. Amma baxmaq lazımdır ki, o ləkə nə ilə əlaqədar yaranır. Bəli, parazitlərlə yaranan ləkələr, parazitlər müalicə olunduqdan sonra o ləkələr öz-özünə çəkilib gedir. Sanki heç orada belə ləkələr yaranmamış kimi. 4 yaşında uşaqlarda da parazitlərin əmələ gəlmə ihtimalı çoxdur. Yəni 14 yaşı var, onda həkimlə gedib belə analiz zat veriblər, belə parazit zat yoxdur amma. Dermatoloqa da gedib, elə bir dərman yazmışlar su kimi. Onu da eləyiblər. 10 günə 80 manatlıq belə alırız da aptekdən. Da onu nə qədər elədilər, o da biraz bu diyandırır, sonra təzdən başlayır. Diyandırır, sonra təzdən başlayır. Yenə də dediğim kimi baxmaq lazımdır xəstəyə nədir o. Bir dənə də uşaq var. Multfilm işidəndə, televiziyada multfilm səzad olanda kaçır şey televizora baxır. Amma anası atası çağıranda səsi şey eləmir, reaksiya vermir. Bəzi həkim deyir ki, autizmdir. Autizm deyir həkim. Autizmaya bizdə şey var. Müalicə diaqnoz həkim elə qoyub, autizmi qoyub. Əgər autizm xəstələridirsə, autizm xəstələrinin logopedlə, sonra psixoloqla mütləq müalicəsi yanaşı getməlidir. Bundan yanaşı nevropatoloq da baxmalıdır. Əgər autizm xəstələri varsa, immun sistemi qaldırıcı vitaminlər, beynin inkişafı üçün omega 3 turşuları, yəni beynin inkişafında rol oynayan qotubula ekstratı olan, sonra jenşin ekstratı olan bizim bu neurovisionımız var. Həmən neurovisiondan istifadə etmək mümkündür. Epamin damcıları var ki, propolis tərkiblidir, dazotu tərkibli, çox yaxşı da sakitləşdirici təsir göstərir, aqressiyanı da götürür. Sonra yəni belə autizmin tam müalicəsi yəni tibbdə də yoxdur. Bunu bilirik. Sadəcə olaraq daha da ağırlaşmasının qarşısını almaq olar. Beynin də inkişafı üçün, siqnalların çatması üçün doğru düzgün yəni inkişafı üçün yəni yaxşı nəticələr var. Yəni 100% autizm xəstəsinin müalicəsi Sibirsk Zdoroviyada var deyiləcək. Yəni mən bir preparat tapmıram, tanımıram.
Ümumiyyətlə tibbdə autizmi, yəni çox ciddi şəkildə psixoloqlarla, loqopedlərlə, nevropatoloqlarla yanaşı eləmək lazımdır. Xəlilə xanım, mənim də sualım var. Buyurun, buyurun, buyurun. Xəlilə, axşamınız xeyir. Axşamınız xeyir. Bu uşağın trigeninlə təmizlədikdən sonra qurtlarını, bu sorbeti nə vaxt vermək lazımdır? Ümumiyyətlə sorbent yanaşı verilir. Məsələn, mən uşaqlara belə təyin edirəm. Sorbent, damcı, bir də çay. Bu üçünü bir yerdə təyin edirəm. Həm də uşağa baxır da, yəni onun harici görkəminə və immunitetinə. Bu üçü bir yerdə paralel gedəndə, yəni 2 həftə müddətində, 3 həftə müddətində bunlar içildikdə onsuz da təmizlənmə prosesi baş verir. Yəni təmizlənmə gedir. Hansı ki uşaqda sorbenti içir, qəbizlik yaranırsa, deməli həmən o uşaqda su çatışmamazlığı yaranır. Bağırsaqlarda suyun azlığı nəticəsində sorbentin bədəndən xaric olması çətinləşir. Ona görə də yadınızda saxlayın. Bu sorbentdi, pikdi, sonra trigelindi bunları verəndə mütləq deyin ki, suyu bol-bol içsinlər. Belə, amma sorbentdən bir həftə sonra, iki həftə sonra trigelimdə başlaya bilərsiniz. Bir də bu aqressiya, əsəb üçün hansı dərmanlar dediniz, zəhmət olması təkrar yardınız? Bizim preparatlarda dərman deyilən bir şey yoxdur. Mən izah edeyim. Bunlar dərman deyil. Bunlar bioloji aktiv maddələrdir. Aqressiyanı götürmək üçün maqnezumdan, valerian melisadan, neurovisiondan, epaminlən, nömrə 3 çaydan, nömrə 8 çaydan istifadə edə bilərsiniz. Bəzən olur ki, baxın, bəzən olur ki, uşaqlarda aqressiya nədən yaranır? Parazitlərdən. Parazitlər müalicə olunan kimi onların aqressiyaları keçir. Ona görə də bağırsaq həmişə güzgü kimi təmiz saxlamaq lazımdır. Bəzən də olur ki, aqressiya nədən yaranır? Toxmalar qidalanmır. O cümlədən dəmir əskikliyi yarananda. Ona görə də uşaqlara multivitamin verə bilərsiniz. Məsələn, vitamin qadı, tapaviş qadı bizim məhsullarımızdan bunlardan verə bilərsiniz. A vitamini 15 yaşı var. 15 yaşı varsa balıq yağıdır, navamindir, bunları verin. Maqnezum, valerian melisa bunlar gözəl şəkildə təsir göstərəcək. Bir də ki, aqressiyanı törədən səbəblər psixolojide ola bilər. Onların oynadığı iqralara baxmaq lazım, onların sosial şəbəkədə neylə məşğul olduqlarına baxmaq lazım, televizorla, telefonla tez-tez kontakta olduqlarına baxmaq lazımdır ki, onlar nədən aqressivləşirlər. Bəzən ünsiyyət çatışmamazlığından onlar agresivləşirlər telefonla, o qədər oynayırlar ki, insanlarla ünsiyyət nəticəsində onlar agresivləşirlər. Bunları da nəzərə almaq lazımdır. Xəlil xanım, можно я добавлю, а вы переведете? Просто вот когда была пандемия, нас всех закрыли дома, да, моему сыну тоже 16 лет. И вот тогда я ему стала давать магний. Но не думайте, что от магния прям завтра будет эффект. То есть первый месяц мы пропили, и только на второй месяц, я смотрю, он стал спокойней. И уже на третий месяц вообще вот прям ребенок был совсем неузнаваемый. Очень с ним было комфортно дома. Вот я вот это хотела добавить. Deməli, Tatyana xanımın danışdıqlarını qısaca olaraq belə izah edeyim ki, Tatyana xanım deyir ki, pandemiya dönəmində bizim uşaqlar da evdə qapalı şəraitdə aqressiv olublar. Deməli, Tatyana xanım maqni verib, birinci ayda o qədər də yüksək təsir göstərməsdi, ikinci ayda uşaqlar tamamilə sakitləşib. Yəni, sırazı içdiz, bugün içdiz, sırazı təsir etsin söhbəti alınmır. Yəni, bir müddət bitkilər içilməlidir, bəzən olur ki, orqanizm tez bir zamanda cavab verir, bəzən isə bir müddət keçdikdən sonra cavab verir. Salam, Xəlidə xanım. Salam, salam. Xəlidə xanım, mən də hədsiz dərəcədə əsəbiyəm. Yəni, mənə dedilər ki, bitki valerian melisanı, bir də maqni. Axşam indi onunla bərabər kalsi, maqni, bunlar cink də. Mən onu içdiyim vaxtda inanın səhərə qədər yəni beyin işləyir də yata bilmirəm. O nədən əlaqəli ola bilər? Yəni əslində bilirəm ki, maqnid əsəb sakitləşdirəcəkdir. Amma mən onu içəndə sabaha qədər beynim işləyir. Ola bilər ki, maqninin tərkibində olan
hansı bir bitki sizə düşmür. Belə hallar olur. Bir şey də nəzərə saxlayaq ki, əgər maqnini gecə yatmamışdan qabaq içirsinizsə, bunu yəni siz yemək zamanı qəbul edin. Gecə siz yatmamışdan qabaq yemək yeyirsiniz. Yəni bunu da nəzərə alın. Yox. Ona görə də siz axşam üstü içsəz daha yaxşıdır. Yuxudan 4 saat öncə maqnidi qəbul edirsinizsə, Valeriya Melisadır, məsələn, onu yuxudan qabaq yox, mən məsləhət görürəm, həmişə saat 8-də qəbul edin, yuxudan 2 saat öncə. Sinkdir, sink əksinə energetikdir, onu yəni energetik enerji verir, yəni onu saxlayın birinci, günün birinci, ikinci yarısında qəbul edin. Ola bilər ki, sinkdən sizdə daha çox yəni enerji yaranır, o baxımdan da səhərə qədər yatmamazlıq yarana bilər. Axşamınız xeyir, Xəlidə xanım. Axşamınız xeyir. Mən uşaqların tərləməyinə bağlı sual vermək istəyirdim. Uşaqlara novamində verirəm ballıq yağı, D vitamini, yəni bunları qəbul edirlər. Hal-hazırda üzü qışa getdiyimizə görə EPAM 7 də verirəm. Əsasən onlarda yatanda otaq sərin olur. Yəni yatdıqları otaqda istilik peçi yoxdur da, sərin olur otaqları. Amma mütləqdir ki, onların bədəninin yuxarı hissəsi, boyun, çiyinlər, alın, yatandan bir 10 dəqiqə sonra görürəm ki, bütün su içindədirlər. Həm qabaq hissədən, həm də arxa hissədən. Bu nə ilə əlaqədar olar? Bir sual verim. Siz uşaqlarınızın ayaqlarını yatızdıranda corab geyindirirsiniz? Yox, yox. Aha, lap yaxşı. Ümumiyyətlə, bəzi analar uşaqlarını yatanda geyindirirlər ki, tərləyir. Bu, yanlış bir fikirdir. Nə qədər az paltar əyində olsa, bir o qədər yaxşıdır. O cümlədən corab olmamağı yaxşıdır. Bu, belə ikinci, ola bilər ki, bu uşaqlarda vitamin D-nin əskikliyi olsun. Vitamin D-ni siz verirsiniz, ha? Yəni, siz gündəlik sutqunu verirsiniz. Amma onun deposu doludur mu? Yox, bunu bilmək lazımdır. Deposu dolu olub, yəni bədəndə vitamin D-nin əskikliyi yoxdursa, siz ona vitamin D-sini verirsiniz gündəlik dozanı. Bəli, o gündəlik doza ona lazımdır gündəlik həyatını qurmaq üçün, yəni orqanizmin. Amma əgər əskiklik varsa, tərləmə verə bilər. Pilus sinir sisteminin çatışmamazlığından ola bilər. Tərləmənin səbəbləri çox ola bilər. Qan dövranının pozğunluğunu yarana bilər. Sonra genetik rol oynaya bilər. Buna görə də bunlara baxmaq lazımdır. Bir-bir bunları araşdırmaq lazımdır. Qan azlığından genetik... da. Aha. Genetik var əslində, çünki atalarında da, babalarında da, yəni balışları çox vaxtları yaş olur, belə deyim də. Aha. Yəni, o genetika ilə əlaqədar ola bilər? Bəli, olur. Genetika. Demək olar ki, xəstəliklərin, müasir dönəmdə xəstəliklərin 90%-ni genetika ilə araşdırırlar. Atalardan bəzən qızlara, analardan bəzən oğullara keçən xəstəliklər də var. Bəzən olur qarşısını ki, almaq mümkündür onun sonra? İmmun sistemi qaldırın, otağınızı sərin saxlayın, yəni bir balaca soyuq duş, isti vanna, belə kontrastlı vanna deyirlər də, ondan istifadə edin, yəni bədəni möhkəmləndirin. Təmiz havada gəzsinlər, oksigendə zəngin olsunlar, idmanla məşğul olsunlar. İmmun sistemlə yanaşı, yəni verdiyi viz qida əlavələrlə yanaşı mütləqdə bədənin fiziki hərəkəti lazımdır. Bəli, qarşısını almaq olar, yəni sağlam həyat tərzi yaşamaqla. Böyüdüksə də o uşaqlar özlərinin, yəni uşaqlıqdan gördükləri vərdişləri təkrar edərək sağlam olmağa meyil olacaq və onlar öz sağlamlığına qalacaqlar. İdman, soyuq duş, isti duş, belə kontrastlı edinirsiniz, təmiz havada. Bəzən olur ki, otağın pəncərəsi açıq olur, yatmamışdan qabaq otağın havasını bir 10 dəqiqə, 15 dəqiqə açıq qoyun, havalansın, ondan sonra təmiz oksigenli havada yatsınlar. Bir də minimum dərəcədə əyinlərində paltar olsun. Xəlidə xanım. Çox sağ olun, Xəlidə xanım. Axşamın xeyir, Xəlidə xanım. Xəlidə xanım, bir sual verim. Buyurun, var. 10 yaşı var, biz qoyruğu var da onda. Nə qədər müalicə edirəm, hələ trigen də vermişəm. Təmizləmə olmur, yəni təzdən bərpa olur. Gecələr qorxucu səslər, dişləri
bir-birinə sürtür. Həmçinin də çox təlimir o da, məsəl üçün belə şeylər olur. Yemək də dəhşət dərəcədə sıfırda yemir. Balıq yağı da verirəm, D vitamini də verirəm. Elə bir dərman içində müddət yaxşı olur. Bir həftə, iki həftə yenə yiyir. Amma təzədən yemək yemir də, təzədən yemir. Siz deməli, belə deyin, siz inşallah təmizləmə proqramını təkrar edin dəfələrlə, yəni elə hallarda olur. Bir də ki, xalq təbabətində maraqlı bir dənə klizma var. Ne edirsiniz? 3 litrlik yəni, südə bir baş sarımsağı əzirsiniz, bir baş sarımsağı isti süddə qarışdırın və onu süzün. Onu süzəndən sonra daha doğrusu mən nəyi məsləhət görərdim? Süd qaynayanda onun içərisinə bir qaşıq ya iki qaşıq qatıq əlavə edin, o çürüsün. Çürüyəndə barokunu özünüz götürün. Həmən o asidofillinlə zəngin olan südün o çürümüş su hissəsinə bir baş sarımsaq əlavə edin və həftədə trigelimlə yanaşı, həftədə bir dəfə heç olmasa onunla səhər-səhər 5-7 radəsində və yaxud da gecə, gecə indi uşaqlar yatırlar, axşam yəni 11-lə 1 arasında bu zaman yoğun bağırsaqların aktivliyi artdığına görə bu vaxtlar klizma edin. İnanın ki, mən özüm elətdirmişəm xəstələrimə, çox gözəl nəticə görmüşəm. Yəni, vedrə dolu biz quyruğun kisələri tökülüb. Ondan əlavə başqa qurtlar da gəlir tökülür. Bunu da eləyin, prob eləyin. Bir də srazı, yəni balıq yağlarına keçin. Əgər siz belə deyim də, trigelimdə, çay dediyim fasanda əgər varsa yoxdursa, navamin, trigelim, bir də çay bunu verin. Bunu verəndən sonra, yəni həftədə bir dəfə klizma eləyin. Və yaxşı olar ki, siz onun pəhrizini düzgün təşkil edəyəsiniz. Suyu da çoxaldın. İnanın ki, qurtlar təmizlənir. Bundan sonra yenə təkrar başlayacaqsınız. İmmunitet qaldırıcı vitaminlərlə yanaşı bir də təkrar trigelim eləyəcəksiniz. Bir dəfəlik, yəni 10 yaşında uşaqdan tökülür. Tamam təmizlənir. Xalidə xanım. Siz də sağ buyurun, buyurun. Xalidə xanım, 12 yaşlı oğlan uşağı gecələr qalxır, ağlayır, ya qışqırır, ayıldırlar, çox gec ayılır. Bu səbəbi nə ola bilər? Gəzir, evin içində gəzir. O, gördüyü pis yuxular ola bilər, sinirlə bağlı ola bilər, beynin alt şuurunda gündüzlər görüb yaddaşında qala bilər yuxular. Bəzən olur uşaqlar qorxulu mutfilmlər görür, bəzən olur yoldaşları qorxudur və belə hallarda onların beynin alt şuurlarında qalır və gecə yatdığı halda onlar yuxuda görürlər və ona oxşar, yəni qəribə pis yuxular görürlər və bu zaman yuxudan ağlayaraq, bəzən möhkəm yatılaraq, uşaqlar çox möhkəm yatır, onlar yuxuda görür, qorxur, ağlayır, qışqırır, ana valideyn zat bunu durğuzur, hanın hanı özünə gələndən sonra ayılır. Yəni, belə hallar bu durumla əlaqədar ola bilər. Əgər siz bunu parazitlə əlaqələndirmək istəyirsinizsə, parazitləri təmizləyin, görün belə hallar olacaq, olmayacaq. Amma mən çox güman edirəm ki, bunlar onların gündəlik baxdıqları, gündəlik yaşadıqları həyat tərzindən əlaqədar ola bilər. Bəzən olur ki, valideynlər evdə yola getmir, qışqırırlar, dalaşırlar, evdə dava dalaş nəticəsində uşaqlar həssas olur, qəbərinə salırlar və onlar yuxuda görürlər. Belə hallar da ola bilər, psixoloji problemləri aradan qaldırmaq üçün də onlara mütləq sakitləşdirici vermək lazımdır. Beyin qidalandırıcı ilə yanaşı maqnezum, yəni əzələləri təmin edir, əzələlərin funksiyasını yaxşılaşdıran, tonusu götürən maqnezum çox gözəl belə halda təsir göstərir. Amma yenə deyirəm, ha, deyə bilmərəm bu dəqiqə, yəni uşağı görməmişik, eləməmişik, anamnezdə bilmirik. Sadəcə olaraq bilmək lazımdır. Qurt törədir bu səbəbləri, əgər parazitlərdirsə, paraziti təmizləyəcək. Əgər yox, psixoloji problemdirsə, psixologiyanı düzəldəcək. У нас в чате есть вопросы. Да, у нас в чате есть вопросы были. Cəmalət, mənim qızım səhər duranda bir saat ərzində, saatlərin ərzində deyir ki, mənim ürəyim bulanır. O nə ilə əlaqəli ola bilər? Bir də mən gec qoşuldum, bilmərəm, sual verildi, verilmədi. Biz uşaqlarda immun sisteminin zəifliyini, bir də D vitamininin azlığını nədən bilmək olar ki, məsələn, immun sistem aşağıdır və D vitamini də aşağıdır.
İmmun sistem birinci sualımızı vereyim, cevap verim birinci suala. Səhər-səhər yuxudan duranda uşaqlarda ürək bulanma və yaxud da uşaqlar səhər-səhər yemək yemirlər, gün ortaya yaxın yiyirlər, 11-də, 12-də bu vaxt yemək yiyirlər. Bəli, bu bunlar orqanizmdə liambiya törəciləri nəticəsində olur. Yəni liambiyanın özü gözünə görünən bir qurt deyil, parazitdir bu. Yəni çox mikro sırtamondakı şeydir. Proqramda ona görə də bunu gözdən görmürük. Amma bunlar öd-öd axarlarında yaşayan parazitlərdir, koloniya halında yaşayır və bunlar ödü qatılaşmasında böyük rol oynayır. Gələcəkdə qatılaşmış öd-öd daşlarına çevrilir və bu zamanda həmən öd açıla bilmir, qatı bir halda açıla bilmədiyinə görə ona görə də insanlarda, yəni uşaqlarda da, hətta böyüklərdə belə ürək bulanma verir. Yemək yiyəndən bir neçə vaxt sonra keçib gedir, amma yenə də halsızlıq yaradır, ürək bulanma verir. Bəzən belə liambiyası olan insanlarda qarın getmə halları olur. Bəzən qarın getmə olur, bəzən qəbizlik olur. Yəni biri-birini əvəz edir belə hallar. Daimi olaraq qəbizlik deyil, daimi olaraq da diareya deyil. Ona görə də bir parazitin başqa bir parazitə yol açması mümkün olduğu halda liambiya olan orqanizmdə başqa qurtlar da inkişaf edir. O cümlədən də biz quyruq da askaridalarda ola bilər. Məsələn, bu lambiyanın olub olmadığını nəyə müşahidə edilir? Çünki başqa bir əlamət yoxdur. Məsələn, ağzından su gəlmir, yastığı üzrə çox vaxt deyirlər ki, qurt olanda dişlərin qıcıyır, ağzından su axır, yastığı istanır. Yəni, bu kimi hallar yoxdur da. Bu, deməli, qurda olan insanlarda mütləqdir ki, bu əlamətlər olsun. Yəni, elə bir şey deyil, tibdə elə bir şey yoxdur. Ola bilər ki, bu əlamətlərin heç biri olmasın, amma qurtlar parazitlər olsun. Ona görə də bunlar, liambiyalar bir saat müddətində nəcisin analizində görünə bilər. O da ki, duru nəcislərdə görünür. Amma qan analizində, əgər koloniya halında çox yüksək qanda titrləri olarsa, onda görünür. Bəzən olur ki, liambiyası olur insanın, amma mədə bağırsaq sistemində, güclü, yəni uzi nəticəsində görünürlər, güclü koloniya halında yaşayanda onda oca artıq görünür. Amma belə nəcisdə də çıxmaya bilər, qanda da çıxmaya bilər. O demək deyil ki, parazit yoxdur. Əlamətlər olur, ürək bulanma bir növ əlamətlərdən ola bilər. Yadınızda bir şey saxlayın ki, ürək bulanma özü simptomdur. Bu bir neçə xəstəliyin simptomu ola bilər. Məsələn, ürək bulanma bir qrupu vitaminin çatışmamazlığından da ola bilər, düzgün qidalanmamaqdan ola bilər, parazitdən ola bilər, qan azlığından ola bilər, çox şeylərdən ola bilər. Amma panik ataqdan da ola bilər. Amma sizin dediyiniz xarakteri xüsusiyyət bu parazitlərə aiddir. Günün birinci yarısında iştahsızlıq, ürək bulanma yuxudan duran kimi bu parazitlərə aid olan bir şeydir. Ona görə də öd qatılaşır, öd açıla bilmir, qida qəbulundan sonra öd açılır, yəni bu hal götürülür, bu diskomfort, ondan sonra ürək bulanma keçir. Ona görə də bu uşağı mütləq müalicə eləmək, müalicə deyəndə yəni qidasına fikir vermək, parazitlərdən təmizləmək lazımdır. İmmun sisteminin zəifliyini nədən bilmək olar? Bir də D vitaminin azlığını. İmmun sisteminin zəifliyini ondan bilirik ki, uşaqlar tez-tez xəstələnir. Bu zaman yəni görürük ki, qrip ailədə 5-6 uşaq birdən xəstələnirsə, amma bu uşaqlarda ağır keçir, belə hallar olur. Və yaxud da baxçaya qoyursunuz, uşaqları görürsünüz ki, tez-tez xəstələndi. Yanında biri asqırdı, uşaq həmən qrip olur. Yəni il ərzində 10-12 dəfə xəstələnirsə, bu uşaqlarda immun zəifliyi ola bilər. Bu belə D vitamininin əskikliyi uşaqlarda skolioz xəstəliklərində gözə görünür. Sonra sümüklərin lap balacalarda, körpələrdə yəni nə yaranır? Sümüklərdə ağrılar da ola bilər, əyilmələr də ola bilər, tərləmə prosesləri də ola bilər. Я думаю, что это наше сообщение не последнее. Так, кызы гетлезем, иншаллах, муайни Илья. Сурханум. Иншаллах. Да, вы молодец. Я думаю, что эта встреча наша не последняя. Мы как-то соберемся еще раз все. Все мамы, я знаю, что у всех очень много вопросов. Халид ханум, у нас в чате было 2-3 вопроса. Я сейчас Джамалю попрошу, пусть она прочитает. Вы на них ответьте. И давайте на этом закончим. Потому что наша жизнь еще длинная, и мы еще успеем ответить на много-много вопросов. Давайте, Татьяна.
deməli belə bir suallar verilib burada Xəlidə xanım. Eşidirsiniz səsimi? Eşidirəm Cəmal xanım, buyurun. Epilepsi uşağa trigerin vermək olar mı? Həm ürəyində problem var uşağın. Sibirski məhsulun verə bilərəm. 12 yaşı var. Aha, deməli epileptik xəstələrə trigelin mədə bağırsaq sistemində parazit varsa bəli veririk. Belə hallarda veririk. Yəni istifadə edirik. Yəni gözəl də nəticə olur. İkinci sual maqni 11-12 yaşlı uşağa hansı dozada vermək lazımdır? Çox əsəbidir. 11-12 yaşlı uşaqlara bizim maqnidən gündə bir dəfə istifadə etmək olar. Amma uzun müddət istifadə eləsin. Ondan yanaşı omega 3 suruşları istifadə eləsə daha gözəl olar. Məsələn, zalata yarıqqa, omega nordik bunlardan istifadə eləsin. Və yaxud da ki, ritim zdaroviya. Düzdür, ritim zdaroviyanın tərkibində yazılır ki, 18 yaş yuxarıdır. Amma mən onu 10-12 yaş uşaqlara verirəm, gözəl də nəticə əldə edirəm. Adətən, məsələn, bizim bu qida əlavələrini izah edeyim ki, onların üzərində 18 yaş üstü niyə yazılır? Ona görə yazılır ki, 18 yaşa qədər olan insanlarda immun sistem o qədər yaxşı olmalıdır ki, güclü olur da. Adətən, biz 18 yaşdan sonra orqanizmdə, belə deyək, profilaktik tədbir görməliyik ki, xəstə olmayaq. Bu baxımdan bunların hamısı 18 yaş üstü yazılır və profilaktik tədbir üçün yazılır. Bu demək deyil ki, biz onları uşaqlarımıza tətbiq edə bilmərik. Əgər bizim uşaqlarımızda immun sistem defisiti varsa, immun sistemimiz zəifdirsə, biz onu 14 yaşa da verə bilərik, 13 yaşa da 10 yaşa da verə bilərik. Bu baxımdan da həm də bir şey nəzərə alın ki, bizim bu bitkilərimiz orqanizmdə tədricən sorulur. Yəni, bu nə deməkdir? Yəni, bağırsaqlar, mədə bağırsaq sistemindən yavaş-yavaş sorulur, bir ay müddətində nəticəsini göstərir. Belə, başqa nə sual var idi? Suallar yenidə yazılır. Navamin 6 və 11 yaşlı uşağa. Mənim təcrübəmdə 6 yaşlı uşaqlara gündə bir dəfə də verə bilərsiniz, 10 yaşında uşağa da həmçinin 1-2 dəfə də verə bilərsiniz müalicə niyyəti ilə, amma bir dəfə profilaktik olaraq verə bilərsiniz. Mən özümün təcrübəsində deyim ki, yeni doğulmuş uşağı idi, 40 günlük körpə idi, güclü öskürürdü, anası mənə müraciət elədi. Zoom-da da bax, bizim bu qrupda da var indi, həmin ana 40 günlük körpə idi. Mən ona navamin yazdım, 4-də 1-ini və dedim ki, 4-də 1 navamin başda verməyə. O, onun balaca butulkasına tökürdü, 4-də 1 səhər, 4-də 1-i də axşam verirdi. İnanın ki, çox gözəl nəticə əldə elədi. 3-4 gündən sonra ana mənə yazdı ki, təşəkkür edirəm, minnətdaram, uşaqda öskürək çox, yəni fərq edib də, çox azalıb. Və belə davam elədi, ondan sonra həmin xanım Sibis Qızlarovaya, yəni üzv oldu, bizim məhsulları qəbul eləməyə başladı. Yəni, mən 40-lı körpəyə risk edib vermişəm. Çünki başqa bir preparat tapmadım. Başqa bir preparat bizim məhsullardan. Kimyəvi də preparatlar 40 günlük körpəyə təyin eləməyə də risk eləmədim. Antibiotik yazırıq adətən, amma onlar da ki, immun sistemi zədəliyir. Navamini risk elədim, verdim və nəticəni də əldə elədim. Ona görə də qorxmayın. Yəni, 6 yaşda uşağa bir dənə navamin verərəm, qorxar, falan belə elə. Bundan qorxmayın. Bir dənə sizə bir hadisə danışım. Bu yaxınlarda xəstəmin biri mənə gecə saat 3 idi zəng edib. Ayıldım yuxudan ki, görən nə məsələdir. Mənə zəng edib ki, Xəlidə xanım evdə dava düşüb. 14 yaşında indi ana, ata dalaşıblar uşağın üstünə gediblər ki, yəni bu qədər dərmana pul vermişik, içmirsən, orada qalıb belə elə. Uşaq gedib 14 dənə trigelimin kapsulasını birdən içib. Elə bil ki, bir blisteri bu içib də uşaq. Zəng eliblər ki, mən neyiniyim, nə tələ eləyim, uşağı, skoru çağırım. Dedim, narahat olmayın, verin çoxlu maye, panikaya düşməyin. Maye verin, uzaqbaşı qarnı gedəcək. İnanırsınız ki, səhərə qədər yatmadılar. Səhər saat 9 idi, özüm zəng elədim, nə tərdi uşaq. Qayıtdı ki, yatıb, yaxşı, heç nə olmadı. Dedim, mən də soruşmuşdum ki, nəbizə necədir, özünü necə hiss edir. Dedim, işte, heç nə yoxdur, amma 14-ünü birdən içib. Yəni, əslində, baxanda 14 dənə tabletka dərman içsəydi, bu uşaq ölümlə nəticələnə bilərdi. Amma bizimkilər bitkilərdir, bəli, fəsad törədə bilər.
ağır nəticələnə bilər, necə təzyiq düşünə bilər, halsızlıq yarana bilə bilə. Ha. Yəni, mən risk eləsəm də 14 dənə qarşıdan trigelim xəstənin, 14-15 yaşında qız idi. Heç bir şey olmadı. Ona görə də bu baxımdan uzaq, qarnı getdi, getməyinə qarnı çox getdi, şişo, vəssalam. Ona görə də 14, navamini də verməyə qorxmayın. Navamin 6 yaşı da verə bilərsiniz, 10 yaşı da verə bilərsiniz. Gündə bir tabletka verin, profilaktik tədbir kimi. Salam axşamınız. Suallar çoxdur. Xalidə xanım, çox yazırlar sualları, bilmirəm. 18 yaşı var, gecə çox yeyir, səhər yemir. Belə bir sual gəlib. O 100% qırtlandı. O 100% qırtlandı. Ona görə axşam saat 9-da yiyilən, 10-da yiyilən qida mədədə həzm olunmur. Ona görə də toxluq hissi yaranır. Səhərdə duranda bu adam yiyə bilmir. Həzm pozu axı gecədən dolmuş mədə boşalmır. Ona görə də gündüz gec yiyir. Bu qurdun əlamətləri də adətən qurtların, parazitlərin əlamətləri nədir? Axşam üstünə doğru saat 9-dan sonra yemək və gecə 11-dən 1-ə qədər düz bağırsağın, yəni anal dəliyin qaşınması. Bu hallar, yəni hiperaktivlik yaranır. Bu hallarda, yəni parazitlərin ən kəskin forması da, yəni bilinir ki, bunlarda parazitlər var. Так, я думаю, что на этой приятной ноте мы закончим на сегодня. Если у кого-то, я знаю, что у нас осталось очень много вопросов, давайте сделаем так. Мы еще раз сделаем эфир и все вопросы...